Azərbaycanda ümumrespublika vaksinasiyası davam edir. Yanvarın 18-dən paytaxt Bakıda başlayan proses regionlarda da uğurla həyata keçirilir. Şamaxı şəhərində yanvarın 19-dan etibarən həyata keçirilən səhiyyə işçilərinin vaksinləşmə prosesi fevralın 8-dən başlayaraq digər əhali qrupları arasında davam etdirilir. Şərhalıxının peyvənd olunması prosesinin yüksək keyfiyyətlə təşkil edilməsi üçün bütün zəruri tədbirlər görülüb, peyvənd otaqları zəruri tibbi və gigiyenik avadanlıqlarla təchiz edilib. Şamaxı Müalicə Diaqnostika Mərkəzinin baş həkimi Rəfayət Cayırovun sözlərinə görə, hazırki dövrdə də Şamaxıda 1500-dən çox şəxs peyvənd edilib. İnsanlar şönüllü müraciət edir. Bizim deməli diaqnostika mərkəzində Şamaxı dilmək özündə 10 otaq vaksinasiya üçün ayrılıb. İndi e, hal-hazırda biz qeydiyyat otağındayıq. İnsanlar gəlir, həkim müayinəsindən keçir, ondan sonra qeydiyyata durur və göndərilir vaksinasiya otaqlarına. Vaksinasiyadan keçəndən sonra postvaksinal otaqlar var. Orda bir 20 dəqiqə gözləyir, narahatlıq yoxdursu, gedir. Yəni yüksə səviyyədə keçir. Gündəlik e, 100, 300 nəfər təqribən 250 nəfər adam vaksinasiyadan keçir. Tibb işçiləri 500 nəfər. Birinci mərhələni keçib, dünəndən ikinci mərhələ başlayıb, onlar da gəlib keçirlər. Onun sözlərinə görə indidək peyvənd edilən şəxslərdə hər hansı bir əlavə təsir qeydə alınmıyıb qeyd edək ki, Azərbaycan da COVID-19 xəstəliyinə 2021-2022 illər üçün vaksinasiya strategiyasına uyğun olaraq elektron xidmətdən yararlanmaq üçün vətəndaşlar randevu.gov.az saytına daxil olub COVID-19 vaksin randevu xidmətini seçməlidir. Daha sonra açılan pəncərədən onlayn növbə tutmaq üçün vətəndaş ilk olaraq şəxsiyyət vəsiqəsinin seriya nömrəsini və fin kodunu daxil edib yoxla düyməsinə basmalıdır. Bundan sonra vətəndaş təqdim olunan siyahıdan peyvənd məntəqəsini, randevu tarixini və saatını seçib mobil nömrəsini qeyd etməlidir. Qeydiyyat başa çatdıqdan sonra daxil edilən mobil nömrəyə növbənin qeydə alınması ilə bağlı mesaj göndərilir. Mesajda birinci dozanın vurulacağı tarix, saat və məkan göstərilir. Peyvəndin birinci dozası vurulduqdan 28 gün sonra ikinci dozanın vurulması üçün təkrar qeydiyyatdan keçməyə ehtiyacı yoxdur.